Bugün Səlvanlar kəndindəyik. Bir şəhid ocağındayıq. Şəhid Həsən Açıqlıoğlu'nun il dönümü 5-ci ildir. Ananın yanına, şəhidimizin evinə gəlmişik. Bəyəfəndə nəzərüstündə ziyarət elədik. Anaya baş sağlığı verir. Ana Allah bala rəhmət etsin. Ruh şad olsun. Bugün sizin kimi ananın huzurunda, sizin kimi gözəl anaların yanında olmaq bizim üçün böyük bir qururdur, fəxridir. Bugün Həsən qardaşımızın 5-ci ilidir. Həsən Allah bütün şəhidlərimizə Allah rəhmət etsin. Ruh şad olsun. Allah sizə səbr versin ana. Allah sağ dəyməsin. Siz yaşayın, balaz yaşasın. Həsən qardaşımızın 2 övladı var. Ailəlidir. Allah onlara da dəyməsin. Allah sizi hər zaman nur içində eləsin ki, siz kimi gözəl anaların huzuruna biz yanında fəxr edirik, qürur duyuruq. Elə bilir ki, bir Məkkə, bir Kəbə evinə gedirik. Vallahi səmimi deyirəm ki, mən sizin kimi anaların huzuruna gedəndə, ziyarətgahlarına gedəndə evimdən bir ziyarətgahda olmaq. Allah sizə səbr versin. Yəni, ürək sözü mən Həsən haqqında bir çıxış məlumat verirəm. Allah şəhidlərə rəhmət olsun, qazilərə rəhmət olsun. Amin.